Salam. Mən Əliyev Vidadi Vəlioğlu, Azərbaycan Texniki Universiteti nəzdində Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin Poç Rabitəsi və Mühasibat Uçotu Şöbəsinin müdürü, eyni zamanda Poç Rabitəsi ixtisası üzrə müəllim. Bugün mən sizə ənənəvi poç xidmətlərindən olan bağlamalar haqqında məlumat verəcəm. Bağlamaların qəbulu, işlənməsi və sahibinə çatdırılması. Bunun üçün istəyirəm, mən bir qədər əvvələ ekskurs edəm. Bildiyimiz kimi, ənənəvi poç xidmətləri aşağıdakılardır. Məktublar, banderollar, poçkartları, kiçik paketlər, bağlamalar, pul baratlarının qəbulu, ödənilməsi, telegramlar və sekogramlar. Deməli, bu növ xidmətlər poç rabitəsinin ənənəvi, yəni universal xidmətləridir. Bilirik ki, poç rabitəsində ənənəvi xidmətlərlə bərabər qeyri-ənənəvi xidmətlər, o cümlədən maliyyə bank xidmətləri həyata keçirilir. Bağlamaların qəbulu, işlənməsi, sahibinə çatdırılması, eyni zamanda digər poç göndərişlərinin qəbulu, işlənməsi, sahiblərinə çatdırılmasının prinsipial sxemi üzərində dayanacaq. Deməli, göndəricidən alıcıya qədər hərəkət sxemi, yəni prinsipial sxemi göstərildiyi qaydada həyata keçirilir. Göndərici bağlamanı poç şöbəsinə gətirir. Poç şöbəsində bağlama qəbul olunur, işlənilir və iş gününün sonunda müşayiətçiyə təhvil verilmək üçün göndərilir. Poçt müşayiətçisi, yəni poçt maşını, müşayiətçi həmin maşında olur, iş gününün sonunda qəbul olunmuş, işlənmiş bağlamaları və ya digər poç göndərişlərini poç şöbəsindən, poç qaydalarına uyğun olaraq təhvil alır. Təhvil alarkən müşayiətçi, deməli, forma 24 marşrut qayması vasitəsilə bunu həyata keçirir. Buna deyilər poçtun mübadiləsi, deməli, poçt müşayiətçisi həm poçtlaşma mərkəzindən poç şöbəsinə daxil olan poç göndərişlərini poç şöbəsinə həmin marşrut qayməsi ilə, forma 24 marşrut qayməsi ilə təhvil verir və eyni zamanda poç şöbəsində qəbul olunmuş və təyinatı üzrə göndərilən poç göndərişlərini, bağlamaları forma 24 marşrut qayməsi vasitəsilə poçt müşayiətçisinə təhvil verilir. Bu prosesə poçt mübadiləsi deyilir. Forma 24 marşrut qayməsi bir vərəqdən ibarət olur. Vərəqin üst tərəfində poçt şöbəsinə poçtlaşma mərkəzindən daxil olan poçt göndərişləri qeyd olunur. Arxa tərəfində isə poç şöbəsindən poçtlaşma mərkəzinə göndərilən, yəni təyinatı üzrə göndərilən poç göndərişləri qeyd olunur və təhvil verən, təhvil alan şəxs, yəni poçt işçisi və poçtlaşma mərkəzinin poçt müşayiətçisi təhvil vermələri və almaları barədə öz imzaları ilə forma 24 marşrut qaymasında bu prosesi təsdiqləyir. Və
ve her iki mübadiləyə poç şöbəsinin təqvim ştempili vurulur. Demek ki, müşayiyyətçi poç şöbəsindən təhvil aldığı bağlamaları burada görürsünüz, daşınması yazılıb. Poçtaşma mərkəzinə gətirir. Poçtaşma mərkəzində həmin bağlamalar müşayiyyətçidə olan forma 24 marşrut qayməsi vasitəsilə poçtaşma mərkəzinə təhvil verilir. Burada da proses poç şöbəsində olduğu kimi həyata keçirilir. Poçtaşma mərkəzinin işçiləri poç müşayiyyətçisindən poçtu təhvil alarkən poç qaydalarına uyğun olaraq həmin poç göndərişlərinin yoxlayır, forma 24 marşrut qayməsi ilə uyğunluğuna əmin olduqdan və bundan əlavə forma 16 qayməsi ilə üzləşdirdikdən sonra imza edərək poç müşayiyyətçisindən təhvil alır və çeşidləmə zalında, poçtaşma mərkəzinin çeşidləmə zalında həmin poçt göndərişləri, qəbul daxil olmuş poçt göndərişləri təyinat məntəqələri üzrə çeşidlənir, yəni işlənir və göndərilir. Təyinat istiqamətləri üzrə göndərilir. Yenə həmin poçt göndərişləri müşayiyyətçiyə təhvil verilir. Artıq bu müşayiyyətçi təyinat məntəqəsi ilə poçtlaşma məntəqəsi arasında hərəkət edən müşayiyyətçidir. Təhvil aldıqdan sonra təyinat məntəqəsinə gətirir. Təyinat məntəqəsində adətən belə misal gətirək, tutaq ki, Bakı şəhərindən hər hansı bir bağlama qəbul olunub, iş gününün sonunda poçt müşayiyyətçisinə təhvil verilib, poçt müşayiyyətçisi həmin bağlamanı poçtlaşma mərkəzinə gətirib, poçtlaşma mərkəzində təyinat istiqaməti üzrə çeşidləndikdən sonra digər müşayiyyətçiyə təhvil verilir və digər müşayiyyətçi, tutaq ki, Bakıdan qəbul olunmuş bağlama Şəmkir rayonuna ünvanlanmışdır. Gətirilir poçt müşayiyyətçisinin vasitəsilə Şəmkir rayon mərkəzi poçtunda yerləşən poçt mübadiləsi məntəqəsinə. Həmin məntəqədə yenə də daxil olmuş bağlama ünvan üzrə çeşidlənərək poçtalyon tərəfindən sahibinə çatdırılır. Görürsünüz, alınması bu artıq təyinat yerindədir. İşlənməsi, göndərilməsi və axırda alıcı. Deməli, poçt göndərişlərinin göndəricidən alıcıya qədər olan prinsipial sxemi bu şəkildədir. Bağlamalar digər ənənəvi poç xidmətləri kimi növləri var. Bu cədvəldə biz daxili və beynəlxalq ənənəvi poç xidmətlərinin növlərini görürük. Göründüyü kimi bu dörd içərisi boş olan dörd bucaq sadə poç göndərişləri, içərisində bir tərəfə diaqonal boyu çəkilmiş xətlə işarənmiş dörd bucaq qeydiyyatlı poç göndərişləri, dörd bucağın içərisi çarpazvari şəkildə xətlənibsə, bu suğurtalı, yəni qiyməti bəyan olunmuş poç göndərişləridir. Və burada ənənəvi poç xidmətlərinin hər biri üzrə onların hansı növdə olmaqları
biləcəkləri göstərilib. Demək, bugün biz bağlamalardan danışırıq. Deməli, bağlamalar qeydiyyatlı və sığortalı olur. Bu o deməkdir ki, qeydiyyatlı bağlamalar adi bağlamalar adlanır, sığortalı bağlamalar isə qiyməti bəyan olunmuş bağlamalar adlanır. Bu bağlamaların hər iki növü qeydiyyatlıdır. Demək, qeydiyyatlı poçt göndərişləri ilə sadə poçt göndərişlərinin fərqi ondadır ki, sadə poçt göndərişlərinə, bax görürsünüz, məktublarda var, poçt kartlarında var, bandirollarda var sadə poçt göndərişləri. Sadə poçt göndərişlərində həmin göndəriş üçün heç bir ödəniş qəbzi tərtib olunmur və o heç yanda qeydiyyata alınmır. Amma qeydiyyatlı poçt göndərişləri istər adi bağlamalar olsun və ya qiyməti bəyan olunmuş bağlamalar olsun. Bu göndərişlərdə hər iki halda, hər iki növündə göndəriş qeydiyyata alınır. Yalnız bunların fərqi ondadır ki, qiyməti bəyan olunmuş bağlamalarda qiymətli əşyalar göndərilir. Bu haqda biz danışacağıq. Adi bağlamalarda isə belə deyək ki, o qədər qiymətli olmayan əşyalar göndərilir ki, o bağlamalar üçün qiymət müəyyən olunmur. Bu haqda biz danışacağıq. İndi keçək bağlamaların qəbuluna. Bağlamalar poçt şöbəsində göndəricidən əməliyyatçı tərəfində qəbul göndəricidən əməliyyatçı tərəfindən qəbul edilir. Bağlamaları göndərici poçt şöbəsinə açıq şəkildə gətirməlidir. Bağlama açıq şəkildə qəbul olunur. Burada məqsəd nədən ibarətdir? Bağlamanın açıq şəkildə qəbul olunmasında məqsəd ondan ibarətdir ki, göndərilən əşyaların xarakterləri müəyyən olunsun, hansı qaydada göndərilməsi müəyyənləşsin və bundan əlavə göndərilən əşyaların, malların içərisində göndəriş üçün qadağan olunmuş əşyaların olub-olmaması müəyyənləşsin. Açıq şəkildə poçt şöbəsinə göndərici tərəfindən gətirilmiş göndərişlər xarakteri müəyyənləşdikdən sonra onlar üçün ayrılmış xüsusi poçt bağlama qutularına qablaşdırılır. Əgər bağlama qutuları müxtəlif növdə olur. Müxtəlif materiallardan olur, müxtəlif ölçülərdə olur. Hər bir göndəriş üçün özünə uyğun olan bağlama qutusu istifadə olunur. Göndərişin xarakterinə uyğun olan. Bağlama qutuları ölçüləri ilə bərabər müxtəlif dedik ki, materiallardan hazırlanır. Kardon bağlama qutuları, fanir taxtadan hazırlanmış bağlama qutuları, plastmasdan hazırlanmış bağlama qutuları və bağlama qutularının ölçüləri də müxtəlif olur. Bağlamanın minimal çəkisi 2 kg, maksimal çəkisi 10 kg 500 qram olmalıdır. Bir də belə növ bağlamalar var ki, onların çəkisi 10 kg yarımdan 31 kg yarıma qədər olur. Bu bağlamalar bölünməz bağlamalar adlanır. Yəni, bu o deməkdir ki, elə bir əşya göndərilə bilər ki, onu hissələrə bölmək mümkün deyil. Misal gətirək, hər hansı bir elektrik cihazı və ya xalça və ya digər qabaritli əşya, çəkisi artıq olan əşya ki, onu bir neçə hissəyə bölmək mümkün deyil. Bu zaman belə hallarda 10 kg yarımdan
31 kilogram yarıma kadar bölünmez adlanan bağlamalar poşt şöbeleri tarafında kabul olunur, gönderilir ve sahibine çatdırılır. Demek bağlama kabul olunarken ilk növbədə dedik ki, bağlamanın göndərilməsi üçün hansı materialdan bağlama qutusunun olmasını təyin eləməkdir. Bu, göndərilən əşyaların xarakterinə uyğun gəlir və onun qablaşdırılması ikinci növbədə həyata keçirilir. Qablaşdırılma, bağlamanın qablaşdırılması bağlama qutusuna poçt şöbəsinin əməliyyatçısı tərəfindən göndəricinin iştirakı ilə qablaşdırılır. Qablaşdırılma o qaydada aparılmalıdır ki, bağlama qutusunun içərisində boşluqlar qalmasın. Əgər boşluq qalarsa, bu zaman daşınma zamanı İçərisində, qutunun içərisində olan əşyalar bir-birinə toxuna dəyə bilər, zədələnə bilər və ya sına bilər. Qablaşdırma zamanı, əgər bağlama qutusunun içərisində boş yer qalırsa, bu boş yerlər taxta yonqarı, pambıq və digər yumşaq materiallarla sıx doldurulur ki, daşınma zamanı heç bir əşyaların bir-birinə toxunması, dəyməsi, zədələnməsi olmasın. Demək, bir daha təkrar edirəm, bağlama açıq şəkildə poçt şöbəsinə daxil olur, bağlama qutusuna əməliyyatçı tərəfindən göndəricinin iştirakı ilə qablaşdırılır. Bundan sonra bağlama şəffaf skoçla sarınır. Əgər bağlamanın uzunluğu 30 cm-dən azdırsa, bu zaman bağlama çarpazvari şəkildə eninə və uzununa bir dəfə şəffaf lentlə kardon bağlamalardan söhbət gedir. İkinci dəfə isə xüsusi Azərpoşt məhdud məsuliyyətli cəmiyyət üçün, yəni milli operatorumuz üçün nəzərdə tutulmuş, üzərində Azərpoşt milli məhdud məsuliyyətli cəmiyyət yazısı həkk olunmuş, yapışqanlı lentlə şəffaf lentin üzərindən ikinci dəfə gedilir. Demək, həmin bu Azərpoşt məhdud məsuliyyətli sözü həkk olunmuş yapışqanlı lentlər poçt şöbələrində adlı əşyalar sırasına daxildir. Bilirik ki, poçt şöbəsində adlı əşyalar təqvim ştempilləridir, sığorta möhürləridir, digər ştamplardır. Bunlarla bərabər üzərində Azərpoşt MMC həkk olunmuş yapışqalını lentlər də bu adlı əşyalar sırasında daxil edilir. Bağlama qablaşdırıldıqdan sonra göndərici bağlamanın qəbul olunması üçün və göndərilməsi üçün forma 116 qoşma ünvan blankı tərtib etməlidir. Bu blank poçt şöbəsinin işçisi tərəfindən göndəriciyə təqdim edilir və onun doldurulması göndərici tərəfindən həyata keçirilir. Əgər göndərici bu blankı doldurmaqda çətinlik çəkirsə, bu müxtəlif səbəblərdən ola bilər və bu zaman poçt işçisi, yəni əməliyyatçı bu blankın doldurulmasını həyata keçirdir. Bu da əlavə xidmət növünə aid edilir. Yəni, biz bilirik ki, poçt müəssisələrində iki xidmət var. Əsas xidmətlər, əlavə xidmətlər.
Bax, belə hallar, yəni blankların doldurulması, poç qutusunun qablaşdırılması və digər xidmətlər əlavə xidmətlərə aiddir ki, bu xidmətlər üçün də poçt müəssisəsi abonentdən, göndəricidən əlavə xidmət haqqı rüsum tutulur. Aydın məsələdir ki, qəbzlə, ödəniş qəbzi ilə. Deməli, bu blank özü, qoşma ünvan blankı, adından göründüyü kimi bu blank F forma 116 qoşma ünvan blankı bağlama ilə birlikdə bağlamanı belə desək müşayiət edir, göndəricidən alıcıya qədər. Deməli, bağlama hansı trayektoriya üzrə hərəkət edirsə, blankda hər bütün yol boyu bağlamanı müşayiət edir. Blank iki hissədən ibarətdir. Yuxarı hissəsi yuxarı hissəsində gördüyünüz kimi bağlamanın çəkisi, qəbul olunan peçə bir qəbzi üzrə nömrəsi, bağlamanın göndərilməsi üçün təyin olunmuş komissiya rüsumu, qiyməti, göndərici haqqında məlumatlar, alıcı haqqında məlumatlar, o cümlədən indeksləri, bağlamaya dair bildirişin nömrəsi, bildiriş bunun aşağı hissəsidir ki, indi ora gələcək, qəbul tarixi, yenə bağlamanın qəbul olunması zamanı istifadə olunan PÇ1 ödəniş qəbzinin nömrəsi. Aşağı hissəsində belə qaldır. Qaldır. Burada görürsünüz ki, ikinci hissəsi kəsmə xətt yazılıb. Kəsmə xəttdən aşağı hissəsi forma 116 qoşma ünvan blankının bildiriş hissəsidir. Bildiriş hissəsində yalnız bildirişin nömrəsi yalnız burada alıcı haqqında məlumatlar qeyd olunur. Yəni alıcının adı, soyadı, atasının adı və alıcının ünvanı. Burada göndərici haqqında heç bir məlumat olmur. Çünki bu hissə yalnız alıcıya aid olan hissədir. Yuxarı hissədə göndəricində məlumat. Məlumat demək odur ki, göndəricinin və alıcının adı, soyadı, atasının adı, ünvanı və indeksi. İndeksdə bildiyiniz kimi 6 işarədən ibarət olur. İndeksin də mahiyyəti poç göndərişinin çatdırılmasını sürətləndirmək üçün lazım olan amildir. Deməli, aşağı hissəsinin kəsmə xəttindən poçt bağlaması, bağlama, təyinat yerinə çatdıqdan sonra aşağı hissə bildiriş hissəsindən istifadə olunur, buna gələcək. Deməli, blank, forma 116 qoşma ünvan blankı tərtib olunduqdan sonra poçt əməliyyatçısı, poçt şöbəsinin əməliyyatçısı ilk növbədə forma 116 qoşma ünvan blankının blankında qeyd olunan məlumatların bağlama qutusunun üzərində olan məlumatlarla eyniliyini yoxlayır. Bu nə deməkdir? Deməli, forma 116 qoşma ünvan blankında olan məlumatlar o cümlədən poçt bağlama qutusunun üzərində də olur. Onu da qeyd edim ki, poçt bağlama qutuları yalnız poçt göndərişləri üçün istifadə oluna bilər. Digər qutulardan poçt göndərişlərinin göndərilməsində istifadə etmək qadağandır. Yalnız ola bilər ki, kimsə bağlama üçün
bağlama göndermek için özü evden kutu getirsin. Diğer kutularda bağlamanın gönderilmesi ne icazə verilmir. Yalnız poş gönderişleri için nəzərdə tutulmuş, Azərpoşt Məhdud Məsuliyyətli Cəmiyyəti için hazırlanmış xüsusi qutularda göndərilməlidir. Həmin qutuların üzərində Ümumdünya Poşt İttifaqının tövsiyəsi və təlimatlarına uyğun olaraq qutunun üzərində yuxarı sol tərəfdə göndərici haqqında məlumatlar, aşağı sağ tərəfdə alıcı haqqında məlumatlar, aşağı sol tərəfdə alıcının indeksi qeyd olunur. Bu, Ümumdünya Poşt İttifaqının təlimatına uyğun hazırlanmış bağlama qutularıdır. Demək, Ümumdünya Poşt İttifaqı İngiltərədə yerləşir və dünyanın 200-dən artıq dövləti həmin ittifaqa üzvdür. O cümlədən bizim ölkəmiz Azərbaycanda həmin ittifaqın üzvüdür. Deməli, poçt qaydaları, təlimatlar, poçta aid olan bütün qayda qanunlar Ümumdünya Poçt İttifaqından İttifaqı vasitəsilə tənzimlənir və həmin ittifaqa daxil olan bu 200-dən artıq ölkə eyni təlimat üzrə işlərini qururlar. Bu çox mühüm məsələdir. Bu zaman bütün ölkələrdə, belə deyək ki, Poçt İttifaqına daxil olan bütün ölkələrdə poçt göndərişlərinin qəbulu, işlənməsi, çatdırılması eyni qaydada həyata keçirilir. O cümlədən də, bax, misal gətirdim, bağlama qutularının üzərinin tərtib olunması. Bundan əlavə, bağlama qutularının sol yan tərəfində forma 2 yarlığı yapışdırılır ki, bu da təlimata, Ümumdünya Poçt İttifaqının təlimatına uyğun həyata keçirilir. Yəni, tək bizdə, Azərbaycanda deyil, bütün ittifaqa daxil olan ölkələrdə eyni qaydada poçt bağlama qutularının sol yan tərəfində forma 2 yarlığı yapışdırılır. Demək, bir daha təkrar edirəm. Bağlama qutusunun sol yan tərəfində forma 2 yarlığı yapışdırılır ki, həmin yarlıqda bağlamanın qəbul yeri, yəni hansı, harada qəbul olunub, qəbul nömrəsi, həmin poç şöbəsinin təqdim ştempilinin əksi, bağlamanın çəkisi və bağlamanı qəbul edən əməliyyatçının imzası. Soyadı və imzası qeyd olunur. Buna poçt bağlamanın deməli vizit kartı da deyilir, pasportu da deyilir. Yəni, hər bir təyinat yerində bağlama daxil olarkən ilk növbədə bağlamanın sol yan tərəfinə forma 2 yarlığına baxaraq onun çəkisi hansı poçt müəssisəsində qəbul olunması, bağlamanın nömrəsi, qəbul yeri hamısı bu yarlıqda öz əksini tapır. Və bundan sonra əməliyyatçı göndəriciyə bağlamanı xəbərnamə ilə göndərmək təklifini də təklif edir ki, istəsəniz sizin göndərdiyiniz bağlamanı xəbərnaməli göndərə bilərik. Ola bilər göndərici xəbərnamənin nə olmasını
bilmir. Əməliyyatçı bu barədə göndəricini məlumatlandırır. Xəbərnamə nədir? Bu da xüsusi bir poçtun xidmət növüdür. Xəbərnamə odur ki, poç göndərişi sahibinə çatdıqdan sonra göndərici poç göndərişinin nə vaxt, hansı saatda, hansı gündə alıcı tərəfindən alınması barədə məlumatlanır. Buna deyilir xəbərnamə. Demək, göndəricinin istəyi ilə bağlama xəbərnamə ilə göndərilə bilir. Əgər göndərici istəyirsə, bu zaman göndərici forma 119 xəbərnamə blankını tərtib etməlidir. Yenə də əməliyyatçı göndəriciyə həmin blankı təqdim edir və onun doldurulmasını bildirir. Göndərici həmin blankı doldurarkən, biz bu dəqiqə xəbərnamə blankına keçəcəyik. Xəbərnamə blankı bu formadadır. Onu da deyim ki, xəbərnamə iki növdə olur. Poçtla xəbərnamə, telegramla xəbərnamə. Poçtla xəbərnamə ilə göndərmək istəyərsə göndərici, o zaman forma 119 xəbərnamə blankın tərtib etməlidir. Xəbərnamə blankının üst tərəfində kimə və hara sətirlərində göndərici öz adını, soyadını, atasının adını və ünvanını qeyd etməlidir. Və burada aşağıda indeks yerində də özünün yaşadığı indeksi qeyd etməlidir. Biz bilirik ki, adətən poçt göndərişlərində kimə, hara, yerində göndərici alıcının soyadını, adını, ünvanını alıcının atasının adını qeyd edir, indeksini qeyd edir. Ancaq burada görürsünüz tərsinə, kimə, hara sətirlərində göndərici özünün ünvanını, özünün indeksini və özünün adını, soyadını, atasının adını qeyd edir. Bu o deməkdir ki, bağlama sahibinə çatdıqdan sonra həmin bu xəbərnamə blankı yenidən göndəriciyə qayıdır. Və göndərici bu xəbərnamə blankını aldıqdan sonra poçt göndərişinin, yəni bağlamanın sahibi tərəfindən alınmasına əmin olur. Bu, bunun üst tərəfidir. Arxa tərəfi isə göndərici, alıcı bağlamanı alarkən bu arxa tərəfini doldurur. Burada bağlamanın qiyməti aldığı anda ödəniləcək məbləğ bu qrafanın içərisində. Burada alt hissədə 4 əsas məlumatlar qeyd olunur. Göndəricinin, alıcının təqdim etdiyi sənəd, sənədin, yəni şəxsiyyət vəsiqəsi və ya digər sənəd. Demək, bunu da sizə deyim ki, poçt göndərişini almaq üçün istənilən nömrəsi, seriyası və şəkli olan sənəddən istifadə etmək mümkündür. Alıcı bağlamanı alarkən təqdim etdiyi sənədin adını, təqdim etdiyi sənədin nömrə və seriyasını, kim tərəfindən verildiyini və nə vaxt verildiyini qeyd edir. Deməli, bir də təkrar eləyirəm. Alıcı təqdim etdiyi sənədin hansı sənəd olduğunu, həmin sənədin nömrə və seriyasını, kim tərəfindən verilməsi və nə vaxt verilməsini qeyd edir.
Aşağı tərəfdə isə hansı tarixdə? Bax burada görürsüz tarix yeri göstərilib. Filan tarixdə şəxsən aldım. Ola bilər ki, həmin bağlamanı alıcı özü yox, hansı səbəbdənsə həmin vaxt almaq imkanı olmasın, o zaman alıcı etibar etdiyi hər hansı bir digər şəxsə etibarnamə verə bilər ki, notarius vasitəsilə həmin şəxs etibarnamə vasitəsilə daxil olmuş bağlamanı almaq hüququna malik olar. Bu zaman isə etibarnamə verilmiş şəxs bağlamanı təhvil alarkən poçt işçisindən, ya poçtalyondan, ya poçta gəlib poçt şöbəsindən təqdim etməlidir ona verilmiş etibarnaməni və özünün şəxsiyyətini təsdiq edən sənədi. Və bunun əsasında etibarnamə verilmiş şəxs daxil olan bağlamanı təhvil ala bilər. Gördüyünüz kimi alarkən də poçt şöbəsinin rəisi və ya müavini onun alınması barədə öz imzası ilə təsdiqləyir. O cümlədən yuxarıda burada bu dörd bucağın içərisində xəbərnamənin qəbul olunma tarixi ilə qəbul olunma yerinin təqvim ştempili hər iki hissədə aşağıdakində təyinat yerinin təqvim ştempili və burada da təyinat yerinin təqvim ştempili vurulmalıdır. Və bundan sonra bu forma 119 xəbərnamə blankı də forma 116 qoşma ünvan blankı ilə birlikdə bağlamanı müşayiət edir alıcıya qədər və alıcıya təhvil verilərkən bağlama bu forma 119 xəbərnamə blankı tərtib olunub imzalandıqdan sonra bağlamanın üzərindən ayrılaraq təyinat yerinin poçt şöbəsinə gətirilir və məktub qaydasında geri qəbul olunan şöbəyə və şöbəyə göndərilir. Qəbul olan şöbədə xəbərnamə blankı poçt şöbəsinə daxil olduqdan sonra poçtalyon vasitəsilə ünvan sahibinə çatdırılır və bununla da ünvan sahibi göndərdiyi bağlamanın sahibi tərəfindən nə vaxt, hansı tarixdə aldığına əmin olur. Deməli, bu da xəbərnamədir. Xəbərnamənin ikinci növü isə digər növü. Biz dedik, iki növdə olur. Poçtla xəbərnamə, teleqramla xəbərnamə. Bu zaman isə forma 119 qoşma ünvan blankı tərtib olunmur. Əgər teleqramla xəbərnamə vasitəsi də göndərilibsə, bu zaman qəbul olunarkən bağlama kompüterə işlənərkən Colliver sisteminə orada xüsusi qeyd olunur ki, bağlama teleqraflı xəbərnamə ilə göndərilir və eyni zamanda bağlamanın üzərinə və forma 116 qoşma blankının üzərinə teleqrafla xəbərnamə ştampı vurulur və belə halda bağlama sahibinə çatdıqdan sonra poçtalyon bildirişi forma 22 bildirişini, yəni forma 116 qoşma blankının aşağı hissəsini poçt şöbəsinə gətirir və həmin məlumatlar kompüterdə işləndikdən sonra alınması barədə bağlamanın təyinat yerinin poçt şöbəsindən qəbul olunan poçt şöbəsinə teleqram göndərilir ki,
nömrəsi qeyd olunmaqla filan nömrəli bağlama filan tarixdə sahibinə şəxsən və ya etibarnamə ilə digər şəxsə verildi. Və həmin teleqram bağlamanın qəbul olunduğu poçt şöbəsinə daxil olan kimi əməliyyatçı onu printer vasitəsilə çapa verir və poçtalyon poçt qaydalarına uyğun olaraq həmin teleqramı bağlamanı göndəricinin ünvanına çatdırır və göndərici bununla əmin olur ki, göndərdiyi bağlama hansı tarixdə, hansı şəraitdə sahibinə təhvil verilmişdir. Bu da digər xidmətlər kimi tariflə tənzimlənmişdir. Demək, bağlama belə göndəriləndə xəbərnaməsiz rüsum haqqı başqa cür hesablanır. Üstünə əlavə xəbərnamədə əlavə olunanda xəbərnamə üçün tarifdə, mövcud tarifdə nəzərdə tutulmuş rüsum bağlamanın qəbulu üçün təyin olunmuş rüsumun üzərinə əlavə olunur. Deməli, bağlama forma 116 qoşma ünvan blankı ilə üzləşdirildikdən sonra əməliyyatçı həmin bağlama qutusunu poçt tərəzisində ölçür və onun rüsumun təyin edir. Yəni, bağlamanın göndərilməsi üçün nə qədər komissiya rüsumu tutulmalıdır göndəricidən. Deməli, bu rüsum belə bir qaydada hesablanır. Əlbəttə, bunlar hamısı mövcud tarifə uyğun hesablanır. Deməli, tariflərdə Nazirlər Kabineti yanında xüsusi tarif şurası mövcuddur ki, həmin tarif şurası digər qiymətlər kimi, digər tariflər kimi poçt göndərişlərinə də tarifləri təsdiqləyir. Yəni, həmin tarif üzrə bağlamanın və ya digər poçt göndərişinin göndərilməsi üçün rüsum haqqı müəyyənləşir. Demək, bağlamanın göndərilməsi üçün bir neçə amillər vardı ki, bunlardan biri bağlamanın tarifə uyğun hər ədədinə görə rüsum tutulur, tarifə uyğun. Tutalım ki, bir ədəd bağlama üçün 1 manat 80 qəpik. Deməli, ədədinə görə hər tam və natamam 1 kilogram bağlama üçün mövcud tarixdə, hal-hazırda Naxçıvan Muxtar Respublikasının çıxmaq şərti ilə Azərbaycan Respublikasının istənilən məntəqəsinə, istənilən ərazisinə 1 kilogram bağlamanın göndərilməsi üçün tarifdə 40 qəpik nəzərdə tutulmuşdur. Və bu tarif hər tam və natamam kilogram üçün nəzərdə tutulmuşdur. Tutalım ki, bağlamanı poçt tərəzisində çəkildi. Bağlamanın çəkisi 5 kilogram 450 qram gəldi. Deməli, onda çəkiyə görə rüsumu 5 kilogram 450 qram götürülür yuvarlaq şəkildə 6 kilogram. 6 kilogram üçün hər kilograma 40 qəpikdən deməli 2 manat 40 qəpik nəzərdə tutulur. Hər bir bağlama üçün əlavə xidmət haqqı tarif üzrə bugünkü gündə 40 qəpikdir. Yəni əlavə xidmət
əlavə xidmət 40 qəpik. Və bu, əgər bağlama xəbərnamə ilə göndərilibsə və xəbərnamə poçtla xəbərnamədirsə, mövcud tarif üzrə poçtla xəbərnamənin qiyməti 60 qəpikdir. Əgər teleqrafla, yəni teleqramla xəbərnamə ilə göndərilibsə, mövcud tarifə uyğun teleqramla xəbərnamənin qiyməti 1 manat 20 qəpikdir. İndi götürək ki, poçtla xəbərnamədir. Poçt xəbərnaməsi. Xəbərnaməsi burada 0,60 qəpik və bu məbləğlər toplandıqdan sonra bağlamanın qəbulu çatdırılması üçün nəzərdə tutulmuş komissiya rüsumu reallaşır, dəqiqləşir. Yəni 1 manat 80 qəpik. Üstə gələk 2 manat 40 qəpik, üstə gələk 40-40-60 qəpik. Bir manat 80, üstə gəl 2 manat 40, üstə gəl 1. 5 manat 20 qəpik. 3, 4, 20, 5, 20. 5 manat 20 qəpik. Deməli, bir bağlamanın 5 kilogram 450 qram çəkisi olan bir bağlamanın xəbərnamə ilə göndərilməsi üçün 5 manat 20 qəpik rüsum haqqı göndərici tərəfindən ödənilməlidir. Bir daha təkrar edirəm, hər bir bağlama üçün bağlamanın çəkisindən asılı olmayaraq bir ədəd bağlamanın tarif üzrə qəbulu zamanı 1 manat 80 qəpik ədədinə görə hər tam, natamam kilograma görə 40 qəpik nəzərdə tutulub, əgər bizdə bağlama misalımızda bağlama 5 kilogram 450 qram idi. Biz onu götürməliyik 6 kilogram. 6 kilogram üçün kilogramı 40 qəpikdən 2 manat 40 qəpik. Əlavə xidmət haqqı. Əlavə xidmət haqqına daxildir ilk növbədə bağlama qutusunun qablaşdırılması. Əgər orada əlavə blank doldurmağa və digər işlərdə yardımcı olursa əməliyyatçı və bunlar üçün nəzərdə tutulur əlavə xidmət. Bir də xəbərnamənin qiyməti. Bunları topladıqda komissiya rüsumu müəyyən olunur. Bundan sonra müəyyən olunduqdan sonra əməliyyatçı iki nüsxədən ibarət peçe 1 qəbzi, ödəniş qəbzi tərtib edir və ya kompüterdən çıxarır və həmin qəbzdə göndəricinin adı, soyadı, burada qeyd etdiyimiz bu rəqəmlər, yəni ayrılıqda ədədi üçün, çəkisi üçün əlavə xidmət, poç xəbərnaməsi və s. və ümumi rüsum qiyməti, təyinat yeri, əməliyyatçının soyadı, bağlamanı qəbul edən əməliyyatçının soyadı, imzası və bundan sonra peçe 1 ödəniş qəbzinin hər iki nüsxəsi poç şöbəsinin təqvim ştempili ilə təqvim ştempilinin əksi vurulmaqla təsdiqlənir. Ödəniş qəbzinin, peçe 1 qəbzinin əsli göndəriciyə təqdim olunur
Surəti isə poçt şöbəsində saxlanılır. Poçt şöbəsində saxlanılır və hesabat dövrünün sonunda hərəkət cədvəlində qeyd olunaraq poçt şöbəsinə, e-poçt filialına, poçt filialının istismar şöbəsinə göndərilir. Bu qədər bağlamanın qəbul olunması barədə. İndi isə biz bağlamaların iki növdə olduğunu dedik. Adi bağlamalar, qiyməti bəyan olunmuş bağlamalar. Bu qəbul prosesi yalnız adi bağlamalara aid idi. Qiyməti bəyan olunmuş bağlamalar isə bir qədər fərqlidir. Qiyməti bəyan olunmuş adi bağlamalarda biz dediyimiz kimi sənaye malları, ərzaq malları, mədəni məişət malları və digər hədiyyə xarakterli əşyalar göndərilir. Qiyməti bəyan olunmuş bağlamalarda qiymətli əşyalar göndərilir, hansı ki onların qiyməti adi bağlamalarla müqayisədə, yəni göndərilən əşyalar qiymətli əşyalardır. Bu zaman göndərici göndərdiyi bağlamaya müəyyən qiymət qoyur ki, bu qiymətdə göndərilən əşyanın xüsusi əşyanın qiyməti xüsusi alqı haqqının 30 misli və ya bağlama göndərilən əşyanın real qiymətinə uyğun qiymət qoyulmalıdır. Və qoyulmuş qiymət bağlama qutusunun üzərində yazılır hərflə neçə manat qiymət qoyulub və belə bağlamalar göndərilərkən qəbul olunduqdan sonra adi bağlamalardan fərqli olaraq sığortalı kisələrdə təyinat yerinə göndərilir və bundan əlavə belə bağlamalar qəbul olunduqdan, işləndikdən sonra həmin bağlamaların qutu mühürləndikdən əlavə həmin bağlamalar əlavə olaraq xüsusi çıxıllara geyindirilir. Hansı ki bu çıxılların üç tərəfdən daxili tikiş, dördüncü tərəfi isə üstdən tikilir və tikişin üzərinə hər 10 santimetrdən bir surquş mühürü vurulur və bundan sonra həmin bağlama qutusu sığortalı kisəyə qoyulur. Sığortalı kisənin ağzı forma 17 yarlığı yapışdırılır və yarlığın, indi sizə onu da göstərəcəm. Forma 17 yarlığıdır. Bu sığortalı kisənin boğazına yapışdırılır. İplə bu yarlıq, görürsünüz, yarlıq trapesiya şəklindədir, qıraqlardan xətlər. Bu xətlərdən qıraqlar qatlanır içəriyə və həmin bu yarlıq, görürsünüz, burasında yazılıb sığortalı. Bu yarlıq sığorta kisəsinin üzərinə bərkidilir, iplə bağlanır. Bunun üzərində görürsünüz, iki dörd bucaqlı yer var. Bu yerlərin altdakı qəbul olunmuş şöbənin təqvim ştempili vurulur. Yuxarıda isə sığortalı kisənin boğazı bağlanmış ipin hər iki ucu bu dörd bucağın üzərinə gətirilir və onun hər iki ipin qaytanın hər iki ucunun üzərinə sığorta mühürü vurulur və burada bu məlumatlar yazılır. Haradan,
hansı poçt şöbəsində sığortalı kişə hazırlanıb, hara. Hara yerində ilk marşrutda poçt şöbəsindən poçtlaşma mərkəzinə göndərilir. Yəni, misal gətirək, Bakı 8-dən poçt daşıma mərkəzinə. Burada kisənin nömrəsi qeyd olunur və hazırlandı əməliyyatçı soyadı və imzası. Demək, sığortalı kisə bu qaydada hazırlanır. Demək, poçt daşıma mərkəzi, biz bir daha təkrarən buna qayıdaq. İş gününün sonunda deməli yenə biz poçt göndərişlərinin göndəricidən alıcıya qədər ki prinsip sxeminə qayıtdıq. İş gününün sonunda biz qeyd etdik ki bağlama qəbul olundu, rüsum təyin olundu. Ödəniş qəbzi, peçə bir qəbzi iki nüsxədən ibarət yazıldı, onun əsli göndəriciyə verildi və bundan sonra qəbul olunmuş bağlama iş gününün sonunda, bax burada, yəni göndərilməsi qəbul olundu, işləndi, həm qiyməti bəyan olunmuş bağlama, dedik sığortalı kisəyə də qablaşdırıldı. Göndərişə hazırlandı. Göndərişə, yəni poçt mübadiləsini gözləyir. Yenə də həmin qayda ilə poçt müşayiətçisi, yəni poçt maşını, qrafika və marşruta uyğun poçt şöbəsinə daxil olur poçt mübadiləsi üçün. Bu zaman poçt müşayiətçisi poçtlaşma mərkəzindən poçt şöbəsinə poçt göndərişlərini gətirir. Və poçt şöbəsində qəbul olunmuş və göndərişə hazırlanmış poçt göndərişlərini, yəni qəbul elədiyimiz bu bağlamalar forma 24 marşrut qayməsi və forma 16 qaymələri ilə poçt müşayiətçisinə təhvil verilir. Poçt müşayiətçisi imza edərək poçt qaydalarına uyğun poçt müəssisəsindən, yəni poçt şöbəsindən hazırlanmış bağlamaları qəbul olunmuş və göndərişə hazırlanmış bağlamaları qəbul edir və poçtlaşma mərkəzinə gətirir. Bir qədər poçtlaşma mərkəzi barədə də ətraflı sizə məlumat verim. Poçtlaşma mərkəzi adətən iqtisadi səmərəli nəzərə alaraq poçtlaşma mərkəzləri dəmir yol vağzallarının yaxınlığında və ya dəmir yol vağzalının ərazisində yerləşməlidir. Çünki göndərilən poçt göndərişləri biz bilirik ki, poçt göndərişləri yerüstü nəqliyyatla, hava nəqliyyatı ilə və su nəqliyyatı ilə göndərişə həyata keçirilir. Adətən poçt göndərişləri dəmir yol vasitəsilə göndərilir. Ona görə də iqtisadi səmərəliyi nəzərə alaraq bütün böyük şəhərlərdə, ölkələrdə poçtlaşma mərkəzləri dəmir yol vağzallarının ərazisində və ya dəmir yol vağzallarına yaxın ərazidə yerləşdirilir. Bu daşınmanın iqtisadi cəhətdən səmərəliliyi üçün həyata keçirilir. Əgər poçt göndərişi sürətlidirsə, onu hava nəqliyyatı ilə göndərmək mümkündürsə, belə hallarda poçt göndərişləri avio qəbul olunur, yəni hava nəqliyyatı ilə göndərilmə üsulu ilə qəbul olunur. Bu zaman poçtlaşma mərkəzindən həmin avio poçt göndərişləri havalimanına göndərilir və hava limanlarında da o cümlədən
bizim Bakı'nın havalimanında poçtaşıma şöbeleri var. Bu merkez yok, şöbeler var ki hemen şöbelere gönderilir ve hemen şöbelerden hava nakliyatıyla təyinat yerine çatdırılır. Demek bu poçtaşıma merkezleri bir çox şəhərlərdə, bir çox ölkələrdə vağzallayanı paştamplarda adlanır. Əvvəllər bizdə də belə adlanıb. Yəni bu o deməkdir ki, həmin bu poçtaşıma mərkəzləri adətən dəmir yol vağzallarının ərazisində yerləşdirilir. Demək, bununla da biz bağlamaların növlərini, onların qəbul olunma qaydalarını, göndərilməsini sizə izah etdik. Əlavə, məlumat almaq üçün bizim poçt rabitəsi və poçt rabitəsinin təşkili və istismarına aid kitabımız var ki, bu kitab deməli kolleci müəllimləri tərəfindən çap olunmuşdur. Onu da qeyd edim ki, bu kitab müstəqil Azərbaycan dövlətində ilk poçt rabitəsinin təşkili və istismarına aid olan ilk dərslikdir. Eseri dönəmində bu adda dərslik o zamanlar bütün sənədlər, sənədləşmələr rus dilində aparıldığından belə kitablar, poçt rabitəsinin təşkili və istismarına aid olan kitablar eserinin paytaxtı Moskvada çap olunurdu və həmin kitablardan bütün bu ixtisası üzrə təhsil alan tələbələr poçt rabitəsi müəssisələri istifadə edirdi. Müstəqillik dövrü ərzində iki kitab işi rüzu görüb, o da poçt rabitəsinin təşkili və istismarı yox, poçt rabitəsi qaydaları kitabı. Biri 2002-ci ildə, biri 2006-cı ildə Azərpoçt MMC-nin mütəxəssisləri tərəfindən. Ancaq bu kitab bu fən üzrə Azərbaycanda ilk dərslikdir. Əlavə məlumatları bu kitab bizim kollecin kitabxanasında var. Tələbələr istənilən vaxt bu kitabdan da yararlanır. Diqqətinizə görə sağ olun.